1938. yılıydı. Yolum bir numaralı Azerbaycan Devlet Musiki Teknikonu'nun karşısından düştü. Gözüm teknikonun divarına vurulmuş kabul elanına sataştı. Elanda tar sınıfında da kabul vardı. Düzdür onda ben tar çalmağı bilmirdim. Ama bu sənətin görkəmli nümayəndələri olan tarzənlər haqqında, onların yarattıkları musiqi möcüzələri barədə çox eşitmişdim. Bütün bunlar tarzənlik sənətinə heyrətimi artırmışdı. Həmin qəbul elanını görəndə, nədənsə sənədlərimi ora vermək eşqinə düşdüm. Lakin ata-anamın məni həkim görmək istədiklərini xatırlayıb, bir qədər tərəddüd etdim. Ailəmizdən xəbərsiz sənədlərimi hazırlayıb, musiqi texnikumunun tar sınıfına verdim. Benden imtihan götüren tarzan Enver Mansur'un musiqi kavrama, duyma kabiliyetimi yoklayıp razılık etti. Dedi ki, helalik tarda çalabilmirsen, ama musiqini kavramandan hissedirim ki, gelecekte yaxşı sənətkar olabilirsin. Görkemli sənətkarın benim barımda olan bu sözleri, özümün özüme olan heyrət hissimi daha da artırdı. Mən müəllimim Ənvər Mansurovdan ifaçılıq sənətinin sirlərini öyrənməyə başladım. Hər dəfə muğam sənətində olan gözəlliklərlə qarşılaşanda öz peşəmə daha ürəkdən bağlanırdım. Məlum olduğu kimi, İran incəsənəti, İran musiqisi bizim musiqiyə çox yaxındır. Ona görə də biz onların qarşısında Azərbaycan musiqisini olduğu kimi nümayiş etdirmək üçün xüsusi hazırlaşmalıydık. Nəhayət, bir neçə məşqlər keçirəndən sonra dekabrın 6-sında İrana yola düşdük. İlk konsertimiz Tağlar Fərhəng deyilən Tehranın ən gözəl konsert salonunda olmuşdur. Çünki bu konsert də ağla gəlməz qədər yüksək səviyyədə keçmişdi. Dekabrın 14-də. Həmən gün qeyd eləməliyim ki, Rəşid Behbudovun anadan olan günü idi deyən, bunu da salonda oturan dinləyicilərə, tamaşıçılar xəbər verdilər. Onlar həmi onun oxuduğu mahnıları, həmi onun məharətinə, həmi də anadan olduğu gün şərəfinə çox gözəl qarşıladılar. Səhnə demək olar ki, güllə, çiçəklə doluydu. Tehrandan başqa biz İsfahan şəhərində və Şirazda olmuşuq. İsfahanda iki konsert vermişik. Həmən konsertlər Tehranda olduğu kimi çox gürültülü alqışlarla qarşılanmış. Eyni zamanda iki konsert də Şirazda vermişik. İsfahanda və Şirazda biz boş vaxtlarımızda oranın qədim abidələrini gedib görmüşük. Məsələn, Şirazda Təxt-i Cəmşid deyilən bir xarabəlik var ki, ora 2500 il bundan qabaq tikilmiş və indiyə qədər həmən ustaların, yəni o vaxtki sənətkarların əl qabiliyyətləri, sənət nümunələri sadəcən orada öz təravətini saxlamışdır. İsfahanı, Şirazı gəzəndən sonra yenidən Tehrana qayıtdıq. Yenə də Tehranın ən gözəl teatrı olan Nəsr adına teatrda çıxışlarımız oldu. İrana iki həftəliyə qastrolə gedmişdik, amma bizim konsertlerimiz İran xalqına, Tehran sakinlərinə bir o qədər xoş gəlmişdi ki, onların öz xahişləriyle və bizi orada dəvət edən Xane-i Cavanan deyilən bir təşkilat var ki, onlar bizi dəvət etmişlər. Yəni onların öz xahişiyle də biz iki həftə yox, hətta iki ay orada qalmalı olduq. İranlılar da konsert salonlarında və konsert salonlarından kənarda da görüşümüz oldu. Çox xoş söhbətlərimiz olub, nəsə deyirlər, mən özüm də az da olsa fars dili bildiyimə görə
mənimlə onların arasında söhbətimiz daha maraqlı keçirdi.